Bu gün Akademiyamızın U17 komandası AFFA U17 liqasında 14-cü oyununa çıxır. Rəqib Turantovdur. Heyətlərə keçid ala bilərik. Başlayırıq. Meydan sahibləri Neftçi U17-dən qapını 99 Nicat Qaraqözlü qoruyur. Cəfərov qoruyur. 2 Mürsəl Əhmədzadə, 4 Hüseyn Hüseynov, 5 Məhəmməd Abbasov, 6 Cəmil Məmmədov. Maç başladı. Uğurlar ağqaralar. Ah, Oyunə mərkəzdən kollektivimiz başladı. Enar Ağalarov, Enar ENAR irəlləyir. Ötürmə cərhimi. Meydançasız zərbə və gol! Lots 1-ci dəqiqə 1-0. 31-ci dəqiqədə hesab açır kollektivimiz. Baxırıq epizodun təkrarına. 1 dəqiqə ötürmə və 1 dəqiq zərbə 1-0. Turan tovuqla maçda hesab açdıq. Təzyiqi artıb. Rəhman. Rəhman Liam Rahmas qəbətlə pas, qofə doğru zərbə və gol! 45-ci dəqiqə, 2-ci dəqiqə 2-0. 2-0 istədiyimiz, arzuladığımız gol idi bu gol. Episodun təkrarı, oyundan kənar vəziyyətdən söhbət belə gedə bilməz. Səbuhi İmaməliyev on-site-daydı və yekunda dəqiq zərbə ilə Ümid Cəfərov bu matçda 2-ci dəfə Nə üsulədi. Artıq bu gol ilk hissənin yekun hesabını müəyyənləşdirdi. 2-0 komandamız fasiliyə 2-0 hesabı üstünlüklə yollanır, dəyərlilə izləyicilərimiz. Beləliklə maç başladı, ikinci hissə başladı. Mübarizə davam edir, ötürmə. Zərbə vurmaq mümkün olacaqdı, zərbə və topu qapdan keçirmək mümkün olmadı. Daha bir zərbə. Qarman qarşılıq yarandı, Turant olsun. Cərfə meydançasında və gol! Aslan Hətəmov 3-0. Aslan Hətəmov hesab arasındakı fərqi bir qədər də artırır. Dəyərli izləyicilərimiz, burada bir qarman qarşılıq yarandı. Hətta top qapı tirindən qayıtdı İsmail Qurbanovun zərbəsindən sonra dublunu rəsmiləşdirə bilərdi İsmail, bəxti gətirmədi, amma komanda yoldaşı Aslan Hətəmov son nöqtəni belə qoydu. 3-0. Bu da kollektivimizin gol sevincidir. Aslan Həfəmov bu mövsüm 12-ci golünü vurdu, qələbəsi qazanır. İndi hesabı 4-0 eləyə bilərik. Ötürmə, qapıya doğru zərbə və görək necə alınacaq və bu da Əli Aslanzadənin qolu. Meydana sonradan daxil olan futbolçu Adicələrin keçiş atını izləyirdilər. Burda fikir verin. Müdafiə tam olaraq yatdan çıxıb. Və burda bir anlıq bir drə də hətta Əli Aslanzadə, Ümür Cəfərovda Ümür Cəfərov nəpələli ilə Şəmil İmranzadə qarşılaşmanı başa vurur. Hörmətli tamaşaçılar.